Can Ayca, hə? Baxmayaraq yağış qar borandadır, şir canavarlar yenə ormandadır. Qardaşlarım mənim Zəngilandadır, qardaşlarım mənim Zəngilandadır. Göndərirəm mən salam əskərlərə, bəsləyirik biz inam əskərlərə. Göndərirəm mən salam əskərlərə, bəsləyirik biz inam əskərlərə. Qələbə sevinci ilə Fırat qayıtsın, əli yolundan alıb Nicat qayıtsın. Hamı evinə sağ salamat qayıtsın, hamı evinə sağ salamat qayıtsın. Dua eyləyir anam əskərlərə, salam göndərirəm tam əskərlərə. Göndərirəm mən salam əskərlərə, bəsləyirik biz inam əskərlərə. Şükür aldıq Laçın Şuşa qalasını, erməninin ağladar suzanasını, erməninin ağladar suzanasını. Cənab prezidentin alım qadasını, verib ixtiyarı tam əskərlərə, verib ixtiyarı tam əskərlərə. Göndərirəm mən salam əskərlərə, bəsləyirik biz inam əskərlərə. Allah bütün Azərbaycan ordusunu qorusun. Allah başda Ali Baş Komandanımız olmaqla bütün şəxsiyyəti, zabitlərimizi, əskərlərimizini, hər birini salamlayıram, bağrıma basıram, sizin qarşınızda baş əyirəm. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Allah bütün qazilərimizə, xəstələrimizə şəfa versin. 30 ildir gözləyib, biz necə bezdik. Son qoyub bu həsrətə, ağrıya dözdik. Sonunda düşmənin təpəsini əzdik. Sonunda düşmənin təpəsini əzdik. Cəbrayla yol çəkirdin, nə oldu Paşinyan? Cəbrayla yol çəkirdin, nə oldu Paşinyan? Qələbə sevinci yaşayır Azərbaycan. Fəxr edirik səninlə biz Ali Baş Komandan. Ali Baş Komandan. Ali Baş Komandan. Allahu Əkbər deyib həmən yolunda, İmam Hüseyn yolunda, Həsən yolunda. Qorxmadan, çəkinmədən vətən yolunda, qanı ilə tarix yazır döyüşənər oğlan. Qanı ilə tarix yazır döyüşənər oğlan. Qələbə sevincin yaşayır Azərbaycan. Fəxr edirik biz səninlə Ali Baş Komandan. Ey igidlər oylağı, qəhrəmanlar oylağı, təmizlənir yağdan Azərbaycan torpağı. Əskərimin çəkməsin, silir düşmən bayrağı. Qələm kağız götür yaz, nə durmusan ey ilham, alqış xilaskarıma, salam, hörmət, etiram. Eşq olsun Azərbaycanıma, eşq olsun Ali Baş Komandanıma, eşq olsun Azərbaycan əskərinə, rəşadətli ordusuna. Qarabağ Azərbaycanındır. Yaşasın Azərbaycan.